Sumqayıt Dövlət Dram Teatrının aktyoru Mühtəsim Yusifov dünyasını dəyişib. Bir qaz bildirir ki, şəkər xəstəliyindən əziyyət çəkən aktyor həyatla dünən vidalaşıb. Onu daha çox Mehdi adı ilə tanıyırdılar. Mərhum aktyorluqla yanaşı ev şənliklərində müğənnilik də edirdi. Mühtəsim Yusifov gözəl vokal səsə malik idi. Musiqi təhsilini Göyüşxanəndə görkəmli pedaqoq Əlbəba Məmmədovdan aldıqdan sonra 10 il Az Konsert adlı mədəniyyət müəssisəsində çalışıb. 1994-cü ildən təleini Sumqayıt Dövlət Dram Teatrı ilə bağlayıb. Oynadığı tamaşalarda musiqi parçalarını özü ifa edərdi. Mühtəsim Yusifovun Yaradtdığı obrazlar canlı və koloritlidir. Əl-Bəbə və 40 quldurda, Əhməd şahzadə və baca təmizləyəndə, kral, üç qardaşda vəzir, şahda qiyamçı, cıtdanın sərhəngəşlərində, div, varlı qadında, cangüdən, daştəmirin nağlında Dəyirmançı kimi rollara maraqlı rənglər qatıb. Öhtəsim Yusifov kollektivdə böyük hörmət qazanmışdı. O sadə, təvazökar insan, qayğıkeş yoldaş idi. Allah rəhmet eləsin.